Azad ərazilərdə əhalinin dayanıqlı məskunlaşmasında məşğulluğun rolu böyüdür. Ağdamda bu sahədə görülən işlər və çağırışlar müzakirə olunacaq. Qarabağ İqtisadi Zonasında Prezidentin xüsusi nümayəndəsi, Əmək və Əhalinin Sosial Müdafiəsi, İqtisadiyyat Nazirliyinin nümayəndələrinin iştirak edəcəyi tədbiri əməkdaşımız Pərviz İmranoğlu işıqlandırır. Onun qeydlərini Ağdamdan birbaşa bağlantıda sizə təqdim edir, hörmətli tamaşaçılar. Pərviz, salam, buyurun, efirdəsiz. Hər vaxtınız xeyir olsun. Hazırda biz Azad Ağdamdayıq. Ağdam Konferans Mərkəzində əhalinin dayanıqlı məskunlaşmasında məşğulluğun rolu, görülmüş işlər və çağırışlar mövzusunda müzakirələr aparılır. Bu istiqamətdə qeyd edim ki, azad olmuş ərazilərdə keçirilən ilk tədbirlərdən biridir. Həmin tədbirdə işğaldan azad edilmiş ərazilərimizdə ki, xüsusi nümayəndəliklərin əməkdaşları, Dövlət Qaşınkomun nümayəndəsi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin və Məşğulluq Agentliyinin nümayəndələri və digər aidiyyəti qurumların əməkdaşları tədbirdə iştirak edirlər. Əlbəttə ki, əhalinin burada məskunlaşması ilə paralel olaraq onların məşğulluğunun təmin olunması istiqamətində burada müzakirələr aparılır. Əlbəttə ki, çıxışlar zamanı vurğulandı ki, əhalinin dayanıqlı məskunlaşması üçün iki vacib amil var ki, onlardan biri infrastrukturun qurulması, digər isə məşğulluğun təmin olunmasıdır. Əlbəttə ki, əhalinin dayanıqlı məskunlaşması üçün onlara lazım olan infrastruktur layihələr icra edilir. Bu ərazilərə köçən sakinlər üçün isə paralel olaraq həmin sakinlərin məşğulluğunun təmin olunması istiqamətində də işlər aparılır. Əlbəttə ki, bu tədbirdə də daha geniş şəkildə aidiyyəti qurumların əməkdaşları ilə müzakirələr aparılır və daha hansı formada və bu istiqamətdə hansı işləri görmək olar, bu sualların cavabları da burada açıqlanacaq. Qeyd etdiyimiz kimi tədbir davam edir və bir neçə dəqiqə əvvəl tədbirə start verilib. Tədbirin sonunda isə hansı məsələlər müzakirə edildi, hansı gələcəkdə hansı planlar qarşıda durur. Bu istiqamətdə biz informasiyalar əldə edib tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Bizdən hələlik bu qədər. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Pərviz. Məlumata görə təşəkkürlər. Hörmətli tamaşaçılara xatırladaq ki, Ağdamdan bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Pərviz İmranoğlu idi.